Köyümüzde adam sizi gecen serpini derin nefes alıcı yerine çeker. Haa, tam savaş tiliydi. Ele bir bu savaş tiliyle gece bize ne sedemeyi istiyor. Çırımızda su değil hani savaş tiliydi. Yaman savaş tiliydi. Siz burada harda savaş tiliydi. Şehir seherden akşama gibi kaynıyor. Hamısı ile bir sözleşimle. Ne mesele mi? Haberi yoktur. Neden? Siyah yalanına başlayalım. Siyah yalanma nedir? Şah yalan Emir Bey. Kaldı siyah yalanız. Kaldını saymak istiyor. Betlehem'de anadan olan her bir kez duracak. Her bir kez gelirse bu ne kadar çekecek? Yelgin ki çok çekecek. Nezara alsak ki herkes birbirinin adını yazacak. Uff, emirli var. Biz şimdi bu sesgüy, buna, biz bu azapları necə... Mən indidən başım ağrıyır, yazın sana. Bəs də, deyim mən. Sən hələ şükür elə ki, gecə növbəsində düşmüşsün. Təmiz havada suyu otaydı. Təbiyyətə tamaşa edirik. Düz deyil, bəxtimiz gətirir. Düz deyil. Yəni, hamıdan çox, burada siz 200 səs salırsınız. Biz səs salırız. Siz? Ay, şəhər qayınlıyor ya, adam qalmağı yer tapın. Sən də tutduğunuza bir səhv sağ ol. Qalmır, qalmır. Mən sakitçilik istəyirəm. Həl çəkin məndən. Sən hələ şükür elə bu şehir demirik sənin üçün. Mahmur qalmır sənin üçün. Rəqs eləmirik sənin üçün. Həmiz sizə qulaq asmaq fikrim də yox idi. Bilirsiniz nə var? Oh, happy dog.
beşəriyyəti günahlardan azad et. Buyurun. Bu bizim üçün böyük şərəfdir. Biz Messiyəyə toxunduq. Allah mükemmel görür, görəndə hər bir işi. Bayramınız mübarək, gəldi Milad bayramı.
Xoşluğunu bizə qeyd edək bu bayramı. Şeypur çalıb əylənir göydə bütün mələklər. Bizimlə bir sevinir göydə bütün mələklər. Qalmayın siz kənarda, indi şənlik vaxtıdır. Doğulduğu o beşik Rəbbi kral taxtıdır. Bayramınız mübarək, gəldi minat bayramı. Siz də qoşulun bizə, qeyd edək bu bayramı. Çobanların şamına. Vəgə, şamı mən yandıracaq.